Əl altında olan hər suyu içməyin zərərli olduğunu hamı bilir. Hətta elə sular vardır ki, onları bir müddət saxladıqdan sonra qəti sürətlə içmək olmaz. Hər səhər tezdən bir stəkan soyuq su içmək orqanizm üçün çox faydalıdır. Bu qayda ilə su içmək orqanizmimizin təmizlənməsinə və maddələr mübadiləsinin sürətlənməsinə səbəb olur. Hətta elə insanlar olur ki, səhər tezdən duran kimi içəcəyi suyu axşamdan stəkana doldurub yataqlarını yanında saxlayırlar. Amma belə adamlar ən böyük səhv elədiklərinin fərqində deyirlər. Axşamdan stəkana doldurub səhərə qədər saxlanılan suyun dadı bizə adi gəlir. Məsələ ondadır ki, yataq otağına səhərə kimi ağzı açıq halda saxlanılan su öz təravətini itirir. Buna səbəb isə bizim yatarkən karbon qazı xaric etməyimizdir. Yuxu orqanizmimizin rahatlamasına üçün vacib sayılan şərtlərdəndir. Biz bu şərti yerinə yetirərkən nəfəs verdikdə toksiki hava xaric edirik. Su dolu stəkanın bizim yatağımızın yanında olduqda isə həmin su toksiki maddələri özünə çəkir. Mütəxəssislər səhərlər acqarına su içməyi xoşlayan adamlara axşamdan yataq otaqlarına saxladıqları suyu yox, təzə və təmiz suyu içməyi məsləhət edirlər.